Kədərdən qaldıq kədərdə, biçara gözlərim səni gəzdi hər yerdə. Səni axtardım əyləşdiyin səkilərdə, səni axtardım gəzib dolaşdığın xiyabanda, əyləşdiyin səkilərdə. Dedilər, axtar onu nəfəsi qalmış evlərdə, axtarmışam divardakı şəkillərdə, oxuduğun məktəblərdə, əyləşdiyin siniflərdə, bizə yadigar qalan dəftərlərdə. Dedilər, axtar onu yarımçıq qalan sətirlərdə, axtarmışam xəyallarda, külü qalmış arzularda, sənsiz qalan otaqlarda. Dedilər, axtar onu yuxusuz qaldığının gecələrdə, axtarmışam geyinmədiyin geyimlərdə, ayaqlarının qoxusu qalan çəkmələrdə, həm qaranlıq gecələrdə, həm günəşli gündüzlərdə, hər danışılan sözlərdə, hər yaşaran gözlərdə. Dedilər, axtar onu gözdən axan qəbrələrdə, axtarmışam tanıdığım, tanımadığım ünvanlarda, dostlarınla dayandığın dalanlarda, gedib gəldiyin yollarda. Dedilər, axtar onu dərdli qəmli körümlərdə, axtarmışam səmalarda, bizdən ötürü ağlayan buludlarda, üşüddüyüm şaxtalarda. Dedilər, axtar onu qəm qüssəli ürəklərdə, axtarmışam baharlarda, payız vaxtı yerə düşən yarpaqlarda, leysan yağan yağışlarda. Dedilər, axtar onu dönənlərdə, axtarmışam dənizlərdə, həm fırtınalı küləklərdə, gözlədiyim sahillərdə. Dedilər, axtar onu coşub daşan ləpələrdə, axtarmışam titriyən əllərdə, nalə çəkən dillərdə, məni yoran qüssələrdə. Dedilər, axtar onu dağ çəkilmiş sinələrdə, axtarmışam sənsiz keçən günlərdə, tez-tez dəyişən fəsillərdə, qəmli ötən illərdə. Dedilər, axtar onu bahar vaxtı çiçəklərdə, axtarmışam hər açılan sabahlarda, axtarmışam kəlamlarda, həm müqəddəs kitablarda, oxuduğum surələrdə. Dedilər, axtar onu müjdə verən ayələrdə. Vələ təxsəbənləzinə qutilu fi səbilillah. Allah təbərkə və təala buyurur ki, şəhid ölü demin, Allah yanındadır, ruh silənir. İnşallah ki, Allah.